Şehit kanı, ağla, qərənfil, ağla. Ağla illət meydanı, ağla qərənfil, ağla. Zamanlara qıydılar, taklar altında qoydular. Qanan içib doydular, ağla, qərənfil, ağla. Hər şeydən bir düzdür, absoram qan dəmir. Sən mənim ağla gözüm. Ağla qərənfil ağla. Dağ vəzi acı yox, yol diyor, əlacı yox. Şəhətdən abadı onun, ağla qərənfil ağla. Nəzənin incilərə, ağla qərənfil ağla. Bəhdə aslan qıza, mündərə aslan qıza. Toyu yaşılan qıza, ağla qərənfil ağla. Ağla ürək boşalsın, ürün göyə baş alsın. Ağla dağlar yumuşarsa, ağla gələr firaqla.